Salam əziz dəyərli izləyicilər. Bugün sizə Əqrəb bürcünü təqdim edirəm əzizlərim. Əziz Əqrəb, həyatınızda əsl mesajlar kölgələrin içində sakitliyin arxasında gizlənib. Bu həftə sizin üçün daxili dəyişimin, sirlərin açılmasının, gücünüzü yenidən kəşf etməyin vaxtıdır əzizim. Bu fincanın ortasında qaranlıq bir quyu. Onun dibində də parlayan işıq görünür. Bu sizin ruhunuzdur. Sizin dərinliklərdən keçmənizdir. Amma bu qaranlıq sizi yox etmək üçün deyil. Sizi yenidən yaratmaq üçündür. Bu həftə sizin üçün yenidən küllərindən bir doğuş olacaq. Enerjiniz aktivləşəcək. Düzdür, bu fiziki yox, simvolik bir dəyişiklikdir. Köhnə düşüncələr, köhnə bağlar, köhnə qorxular bir-bir yox olmağa başlayacaq. Bax, ilan dərisini dəyişir. Bir figur görünür. Bu sizin artıq əvvəlki insan olmadığınızı göstərir. Amma bu dəyişimin qəbul etmək bəzən çətin olacaq siz Əqrəb üçün. Məsələn, dəyişiklikdən qorxmayın. Siz onu idarə edə biləcək qədər güclüsünüz, əziz Əqrəb. Bax, fincanın kənarında iki figur var, amma aralarında qalın kölgə xətti görünür. Bu, münasibətlərdə gizli qalan məsələlərin olduğunu göstərir. Əgər münasibətiniz varsa, partnyorun varsa, bu həftə həqiqətlər üzə çıxa biləcək. Bu sizi daha da yaxınlaşdıracaq ya da sizi ayıracaq. Artıq heç nə gizli qala bilməz həyatınızda. Subay əqrəblərsə çox güclü bir cazibə enerjisi olacaq bu həftə sizdə. Adi bir tanışlıq olmayacaq. Sizi dərin şəkildə təsirləndirən bir tanışlıq, bir qarşılaşma ola biləcək. Amma bu münasibət həm güclü, həm də riskli ola biləcək. Hisslərinizi qapayın, amma özünüzü itirməyin, əziz Əqrəb. Ailədə, qohumda münasibətlər, qırılmış bir ip görünür. Bu ailə daxilində bir bağın zəiflədiyini və incikliyi olduğunu göstərir. Ola bilər, ailədən biraz ailə içində bəzilərindən incimsiniz, qəlbin sıxışıb. Bax, ailə içində bir dominant biri ilə bağlı məsələni göstərir. Bu mövzu uzun müddətdir danışılmır, amma artıq üzə çıxmaq istəyir. Susmaq problemi həll etmir, amma necə danışdığınız hər şeyi dəyişə bilər. Dostluqla, sosial çevrəndə maskası düşən insanlar, ikiyüzlü insanlar gizli niyyətlərini göstərəcək. Bu həftə bu insanın əsl simasını, əziz Əqrəb, görəcəksən sən. Bu səni şoka sala bilər. Amma eyni zamanda sizi qoruyur. Köhnə bir dostla yenidən əlaqə qurmaq ehtimalı var. Hər kəsə güvənmək lazım deyil. Biraz Əqrəb seçici ol yenə. İşlə, maddiyyatla gündəlik həyat. Bağlı bir sandıq, onun yanında açar görünür əzizim, bax. Bu sizin için gizli bir fürsət olduğunu göstərir. Bu fürsət ilk baxışda görünməyə bilər, amma diqqətli olsanız onu tapacaqsınız əzizim. İş həyatınızda da bir dəyişiklik, yeni istiqamət ola biləcək. Düzdür, bu işdə əvvəl qorxuda bilərsiniz yeni iş, amma nəticədə siz yüksələcəksiniz əzizim. Maddiyyatla gözlənməz bir gəlir ya xərclə qarşılaşa bilərsən. Bəzi fürsətləri, əziz Əqrəb, o qədər zehnin qarışıq olur ki, bəzi fürsətləri qaçıra bilərsən. Diqqətli ol yenə. Qonşuluq yaxın çevrəndə sizin haqqınızda danışılan sözlər, bəzilər sizi anlayır, bəzilərsə sizi yanlış qiymətləndirir. Hər kəsin sizi anlamasını gözləməyin. Siz dərin hissli bir insansınız. Hər kəs bu dərinliyi görə bilmir Əqrəb sizdə. Bax, qaranlığın içində parlayan bir göz. Bu sizin hisslərinizin gücüdür. Bu həftə siz sadəcə hiss etməyəcəksiniz. Siz hər şeyi bilə biləcəksiniz. Yəni, sizdə o intuisiya var. Yuxularınız da bu 10 gün içində önəmli ola bilər. Bəzi simvollar görəcəksən. Su, ilan, qapı, köhnə yerlər. Bəlkə də bu mesaj sizə bu yuxu sizə bir mesaj göndərə biləcək. İç səsinizə güvənin. Sizin iç səsiniz çox zaman aldatmır. Köhnə bəzi şeyləri geridə qoyursunuz. Yeni bir versiyanı yaradacaqsınız həyatınızda. Həyat sizə deyir ki, dəyiş. Dəyiş, güclən. Yəni, köhnədən uzaqlaş. Bir şeylərə görə canın sıxıla bilər. Kəşf etmədiyin yerlərə gedə bilərsən. Yolun açılır.
Araşdırma tərəfin var, açıqdır. Həsrət qaldığın bir şey var. Etdiyin səhvlərdən dərs çıxarırsan. Bəzən gecələr yata bilmirsən. Bəzən gündüz sizə baxanda doğrudan da sən göründüyün kimi yəni olmursan. Necə? Yəni səni içində nələr, nə fırtınalar getdiyini bilməyənlər var. Qayğıların var. Bəzinizin psixolojisi pozulmuş kimidir, yəni əsəbi, sinirli. Dövlətlə əlaqəli, bankla əlaqəli gözəl xəbərlərin ola biləcək. Maddi, mənəvi dəstəyin ola bilər. Qorxu, qayğı var içinizdə. Zehninlə, ağılla davranacaqsan, mənəvi dəstək alacaqsan. Gözəl xəbərlər ya oxumağından, oxuduğun yerdə, məktəbdə, ya təhsillə, karyeranın bəzi gözəl xəbərlər ola bilər. Dedikodularınız var. İşsizsənsə, işlə əlaqəli geri dönüşün ola biləcək. İş həyatından bir fərəhlənmə ola biləcək. Həyatında simic biriləri var. O sənin həyatından gedə bilər. Yəni o simic insan da səbirsizliklə yol gözləyir. L hərfi verəcəyin, alacağın var elə bir. Yoxsa L ilə verəcəyin var, T hərfindən alacağın var. Muradın ola biləcək, huzurlu dönəmə qayıdacaqsan, ciddi dönüşmə girirsən. Sevgi həyatın biraz başarılı ola biləcək, çox sevilib dəyər verilə bilərsən. Səndən uzaq məsafəsi olan geri qayıda bilər peşmanlıqlarla. Gizli qalan məsələlər, ürək qırıqlığın var. Heç qırılmadan yaşaya bilmədin ki sən əqrəb. Həmişə səni qırdılar, qırıldın. Qırmaq istəmədin, amma qırıldın. Önünə baxacaqsan. Nəzər, nəfis, onlara məruz qala bilərsən, diqqət et. Baş, ənsə, belə kürəkdə qulunc, ağrılar. Biraz ədalətli, sənə qarşı olan enerjilər ədalətli davranacaq. İşlə, fürsətlə sürprizlərin ola biləcək, hisslərin güclənir, önünü görəcəksən, daha çox coşaraq gözünü açılır, insanların yaxşı, pis olduğunu görəcəksən, ən gözəlini yaşayacaqsan əqrəb. Əlvi açar alırsan, sevincin ola biləcək, ya başqa bir işin ola biləcək, kimsəni görmək, duymaq istəmirsən, bəzən tənhalığa çəkilirsən, sizi hər məsələdə tək buraxan sevgilinmi, ərinmi, ya həyat yoldaşın deyərdim ki, ya kişi, ya qadın fərqi yoxdur burada. Yəni, ümumi bir baxışdır. Yəni, hər bir məsələdə ya sevgilin, ya həyat yoldaşın səni tək buraxdı. Qırğınlığın, küskünlüyün var, yeniliklərin dadını çıxarmaq istəyəcəksən, ağlında, fikrində olmayan bir yer almaq istəyəcəksən və ya bir torpaq yerin var, onu satmaq fikrinə düşüb satacaqsan, bir paket göndərirsən bir yerə. Xəyalların var, suya düşmüş kimidir. Əlinə yavaş-yavaş kiçik pullar gələ biləcək, çox gözlədin xoşbaxtliyi, çox arzuladın. Çünki bəziləriniz o xoşbaxtliyi görə bilmədiniz, yarım qaldı, yarım qalan sevginiz, yarım qalan həyatınız oldu. Qürurlusan biraz. Duyduqların var. Biriləri qarşında, qarşı tərəfində də birilərini danlayacaq elə bir. Uzun boylu bir kişidən bir müjdəli xəbərin gələcək. Sevmədiyin, yəni evin içində birilərinə sevmədiyin biriləri var, ona məcburən dözürsən. Amma xoşbaxt olacaqsan əqrəb, çox çətinliklərin oldu. Amma maddiyyatla, insanlıqla, necə deyim, öz saflığınla həmişə irəli doğru gedəcəksən, narahat olma. Biriləri sənə bir şey uzadır əzizim. H-i hərfi, ondan bir fayda ola bilər sizə. Çox üzüldün, sənin üçün dualar edən insanlar var. Sənə bir qadın əlini qaldırıb belə dualar edir sənin üçün. Elə ağzı xoş duaları var ki, onun duaları sizə yardımı ola biləcək. Özün də dualara bağlan, zikirlər oxu ginən əzizim. Çox qısqancsan əziz əqrəb. Qısqanclığınla bəzən özünü zəhərləyirsən. Sizin dediyiniz olmayınca rahat ola bilmirsiniz. Ortada paylaşmayan şeylər var. Yeni işinizdə sevinç, zirvəyə qalxmaq, bax onu say, günü sayırsan, bir şey var ki, gün sayırsan, bir yerə getmək, səyahət etmək ola biləcək, həyatında açıqdır yollar, ödəmələrin var.
Bir şeyler gözləyirsən elə bir. Bəlkə də bir boşanma, bir ayrılığa imza atılır. İstəməyərək atılır elə bir. Bəzən olumsuz düşünürsən, amma olumsuz düşünmə. Olumlu düşün ki, qarşına olumlu şeylər gəlsin, gözəl şeylər gəlsin əzizim. Kodlaşdırma beynində çox şeyləri. May ayı gözəlliklərlə, dəqiqliklərlə həyat yaşayacaqsan. Həvəsin yüksələcək. Artıq əqrəb, sən heç vaxt oyunçu rolunu oynamamısan. Həmişə sözün nə olubsa dəqiq üzə demisən. Arxacan istəməmsən danışmaq. Nə hiss etmisənsə onu demisən. Rol oynamağı da bacarmamsan. Amma artıq əziz əqrəb, oyunçu rolunu oynaya bilərsən. Bacar ginən. Xeyir deməyi bacar ginən. Sıxıntı, çox gözəl şeylər olacaq. Sıxıntıları geridə qoyacaqsan. Birilərinə meydan oxuya bilərsən. Dirəncli olacaqsan. Ayaq üstə dimdik dura biləcəksən. Ayağa qalxacaqsan. Liderlik tərəfin artacaq əzizim. Həyatında övladın varsa övladlarından, övladın yoxsa ailə ilə ilgilənəcəksən. 2 ay, 2 həftə içində ilgilənmələrin ola biləcək. Bəzən tənhalığa düşüb göz yaşların olur. Öz həyatına ağlayırsan. Ağlama əzizim. İnan yenən ki, yaxşı düşündükcə, dualara bağlandıqca, evində ayətəl kürsü, nas, fələyi oxuyub duzlu suya, sirkəli suya evin künclərinə çiliyin. Evdə dualar oxutdurun. Yoğuşan otunu yandırıb bütün evlərə tüstüsünü verin. Ondan sonra kəklik otunu yandırıb tüstüsünü evə verə bilərsiniz. Axırda da darçın çubuğunu yandırıb evdə ruzu bərəkətinizin gəlməyi ilə əlaqəli bunları edə bilərsiniz. Bax, biraz özünüzə fikir verin, darıxmayın, sıxıntılarınız gedəcək, yaxşı düşünün. Əgər dərdiniz varsa bir ağ vərəqəyə dərdinizi yazın. Var qüvvənlə elə bir bütün hər bir şeyinizi ağ vərəqəyə atdınız və onu sonra yandırın. Külünü ataraq belə əlinizə eləyib üfürün. Əlinizdən çölə atın, getsin. Deyin ki, bütün sıxıntılarım bu küllərlə getsin, dağılsın. Yeniliklər həyatıma gəlsin deyin. Yəni, yeniliklərə hazırsınız əzizim. Amma bəzən qısqanclığınızla, bəzi haqsız söhbətlərinizlə özünüzü yandırırsınız. Yəni, haqsız olmursunuz. Haqlı da olsaz belə, sizi haqsız çıxarırlar əzizim bəzi insanlar. Yəni, yanlış anlayırlar. Hamı üçün fəda etdin özünü. Həm öz ocağı düşündün, həm aləmin ocağını düşündün. Yollarda qaldın, qaçaqovda qaldın. Həyatını fəda etdin. Saflığınla, düzlüyünlə. Amma nə oldu? Dedikoduların çox oldu. İstifadə edənlərin çox oldu. Çünki xeyir deyə bilmədin. Qəlbinin saflığından, ürəyindən. Düzdür, siz sevəndə əqrəblər dərindən sevirsiniz. Amma nifrət etməyirsiniz. Allah eləməsin nifrət edəsiniz. Nifrət etdiyiniz insanı öz zəhərinizlə zəhərləyə edə bilərsiniz. Bacarığınız var. Hətta sizin ağınızda, sizdə əzizim, bəddua kiməsə edərsiniz. Düzdür demərəm, yəni etməyin bunu. Amma yəni olduğunu deyirəm sizdə ki, yəni bəddua da etsəniz o insanı o dəqiqə bədduanız tutar. Xoş niyyətlə də dua etsəniz dualarınız tuta bilər. Sizi kim incitdisə, kim əziyyət verdisə bütün bədəlini ödəyəcək. Onu bilin əqrəblər. Amma zaman lazımdır, tələsməyin. Diqqətinizə görə var olun, sağ olun əzizlərim.